Luqansk vilayətinin işğal altında olan Zimagariya şəhərində işğalçı rus ordusunun silah-sursat ambarında partlayış baş verib. Görüntülər Telegram kanallarında paylaşılıb. Ukrayna qoşunlarının mövqeyindən 50 kilometr aralıqda yerləşən ambarın partlamasının dəqiq səbəbi bilinmir. Ambarın diversiya nəticəsində partladıldığı, yaxud yüksək dəqiqliyi ilə seçilən reaktiv artilleriya sistemləri ilə vurulduğu ehtimal edilib. Sözü gedən görüntüləri təqdim edirik. Thank you.